çocuğa var buyurun diye sizinle gelseler Banu Bey. Teşekkür ederim Kıyas. Bu oğlunuzdan şansı var Banu Bey. Bu benim için büyük ihtifattır. Ben sizin aklınızda o efsaneye benzer güzel sohbetler işitmişim. Bütün Azerbaycan sizinle kahretmeli. Bu sözler sizden işitmek benim için çok hoştur. Karabağ'a donak gelseniz bizi şad etmiş olarsınız. Bu öğretmenlerden gelemem Banu Bey. Hoş gelmişsiniz Mademoiselle. Sizi görmeyi başardım. Çok sağ olun Dünya Sezgatları. İbrahim Han'ın nevesine, General Mehdiul Han'ın kızına hürmetli İbrahim, anımızın borçlusu. Eşittiğime göre ki sen de çok güzel şairesin. Bu arada bana kapitan Mirza Fethullah Akın'ın adını umumiyetle ben Azerbaycan halkının ikirdiğine gelirim. Hele bir Allah Ta'ala onları bu ikirdiğe göre Karabağ'a kadar bir kitabı kaldırır. Ama çok heyif ki bir de ikirt kahraman halkın yarısı sizden ayrılmış. Bizim faciamızdı Kıyas Hazretleri. İki büyük devletin kadif bir tarihi olan Azerbaycan halkını İki yere parçalayıp kardeşi kardeşten ayrılmaları edaletli iş değildir. Tarihi hadiseler bazen hele ceryan edir ki en ağlı hükümdarlar bile ağılsız hareketler elmeye mecbur olur. Neyse. Ben sizin kimse gelmenizin sebebini bilirim. Sizin atanıza kalma bazı mülklerin sebebi olmasına çok eğilir. Bazı. Ben bütün mülklerimizin dertar olmasını talep edirəm. Ben varisi yektayam. Siz tek misiniz? O kadar mülk sövbət denize alamazsınız. Ben tek değilim. Benim doğma evim obam var. Benim yaşadığım Şuşa şehrinin əhalisi hələ də şursun için. Kendimizin uşaqları məktəbsiz, elimsiz, kitapsız böyüyürler. Ama ben onlara heç bir kömək edə bilmirəm. Ben sizin arzularınızı İmperator Hazretleri'ne çatırarım. Biz var ki İmperator Hazretleri İbrahim Han'ın nevesine öz ilfahına çekemez. Şimdi sarf edirəm ki Nevi'nin təşkil edildiği bu masraftı bağlı siz de vaktinizi hoş geçirsiniz. Teşekkür ederim İbrahim Han. Siz ne vakit bu subayı geldiniz? Gördüğünüz Ali Özgür Aslan'dan ilgilene kadar ben durulmuştum yazılımda. Efendim? Kürsüt Bağ'ını şahane tanındı. Eğer talihsizliğin diye kadar geçsen subay sahibi tebelde şimdi bundan sonra özgürlüğünüz ne yazsınız? Eğer siz Kürsüt Bağ'ını ilerlerseniz ben sizi yüreğimden tabi ki. Bu istivaç İmparator Hazretleri'nin korsayarak. Ama siz tahtacı yapan bir şaman kibarısınız. Bu hem de sizin İbrahim Han'ın nevesini kirlenmeniz Azerbaycan halkına da müsbet təsir edilir. Onları İmparator Hazretleri'nin hükümetine yakınlaştırır. Bir de siz bizi onlarla kohum edersiniz. Ben sizi başa çürürüm, İlyas Hazretleri. Lakin ben namuslu adamım. Yalnız siyasete göre inanmak için... Öyle deyip, İlyas. Öyle deyip, öyle deyip. Ben görürüm ki bu kan bizi, sizi mektup O beni Şuşa Kalası'na davet etti. Geldin, İlyas. Geldin. Ben vatanımın keçirdiği ağır günler hakkında düşünürken hep özümde bir güçsüzlük hissediyorum. Bir zaman Allah'tan nicat olmuşam. Elə bil ki o da benim bu faciəli halkıma cesaretle hizmet edemeyim için sen gönderim. Sen gücümsen. Qafqaz canişini dostusan. Seni Əlahəzrət İmperator
köpeğin dayanım olacağım. İlk defa seni görende, sen istediğimi hissediyende, elə bil ki özümde sebeple dert gelemediğim büyük bir hoşbəxtlik, bir cesaret duydum. Mənə elə geldi ki, mən vətənim için dağı dağ üstə qoya bilərəm. Hazar, milletimin düşdüyü bu ağır vəziyyətdə, mən onların xilas yoluyam. Sizin bu qara cəmaat haqqında bu cür ürək yarısı ilə danışmağınız Ali Cənablıdır, Hanım Bey. Qara cəmaat demeyin, Hazar. Mən bu sözdən acımı gəlir. Uşaqlığında koca müəllimin Mirzə Uğulla Azərbaycanın azadlığı uğrunda döyüşmüş döyüşçülərin qəhrəmanlığı haqqında mənə heyrətlə məlumat əhvalatları əhvalat edirdi. Mən onları sonralar gördüm. Onların məhkum taleyi mənim ürəyimə alınırdı. Dünyaya Nizami Gəncəvi kimi, Füzuli kimi dahilər vermiş Azərbaycanın bugün dünya mədəniyyətindən geri qalması mənim izzət nəfsimi yaralayır. Amma mən onu da hiss edirəm ki, bu heç də Azərbaycan xalqının acizliyi və ya istedadsızlığı olmamışdır. Siz indi danışdıqca sanki mən də o yalçın qayalar üstündə dayanaraq, uzaqlara baxan çini yapıncılı Dağıstanı gidərdim. Düşünürəm ki, bizim xalqların taleyi nə qədər də bir-birinə bənziyir. Bar bəy, bir nəfər təkid dəstini görmək istəyir. Nə karət? Soruşdum demək. Qoy gəlsin. Mən dedim özü tapam. Ne için? Bir yerdə dediyəyim. Bəlkə mən bir üstüm var. Sen gelene cırtese bir şey.
şiir yazmışım. İstersen okuyayım. Özür dilerim, bağımdayım. Ne oldu Kasım? Paris'in Petersburg'un sarayları üstümüze açık olan bir halde mevzumuz bu uzak alanı kestirip oturmuş. Siz ne dersen ben kar çekip bu dağın başına şirin su çektirirsiniz. Bakın ne işimiz var bizim bu garip durum içinde. Kasay, ben kaldığımı başsız koyup hiçbir yere gidebilmem. Ben o bulağı ışın çoğunluğunda 7-8 bir piyada yol gibi meşeden şirin su getiren zahmetkeş ehali için çekiyorum. Ben sizi başa düşürüm Mahmut Bey. Ancak... Kasay, bugün meclisimizin meşgalesi var. Belki sen de iştirak edersen. Orada çok maraklı söhbetler olur. Teze şiirler okuyor. Yok Hanım Bey. Ben kesip yorulmuşum. Ben istemem ki sen hem vatanlarının lanetine maruz kalırsan. Ben bilirim ki
Siz dünyanın en nadir avukatısınız. Gene danıştana. İne kadar burada Karabağ'da yaşamışım. Koy bundan sonraki ömrünüzle danıştana. Yok Hasan, yok, yok, yok. Öldürsem ölerim. Ama ben bu faciayı vesenimi atıp hiçbir yere gidebilmem. Benim kentlerim bana bir ana gibi bakırlar. Derlerde, serlerde beni açırlar. Benden köveyi bulurlar. Ben sizi başa düşürüm. Tabii benim amca. Meydanların içinde evlatlarımız han ülkede mektubun bu şekilleri bulur. Akar özünde. Allah seni hem vatanlarınla hoşbaht etsin. Bambu. İndiyse git kızım. Git. Bizim birlikte geçirdiğimiz günlerin hatıraları benim için o kadar azizdi ki. Bundan sonra ömrüme 10 ömür calansa da yine de onlar benim şahlığımı kifayet ediyor. Gidin Kıyas. Gidin. Yaşı bilir, Elahezer. Dehşet.
sizin sizle bu görüşünüz cenabınıza karşı ben de büyük ehtiram ve heyranlık hissediyorum. Elə bil məni dəmir məngənə arasına qoyub sıxırlar. Bəzən mənə elə gəlir ki, biz bu məngənədən heç bir vaxt xilas ola bilməyəcəyik. Xilas ola biləcək, Banu bəy. Tarih çox məngənələri, zəncirləri qırıb-qırıb eləyir. Nə vaxt yetişəcək o tarih, nə vaxt? Siz məyus olmayın, Balı Bey. Məyus olmam. Yox. Mən öz taleyimə qalib gəlmək istəyirəm. Mühəndis Əbdürrəhim Xalqzadənin yanına gedib deyərsən ki, mən arxın layihəsini gözləyirəm, tələssiz. Mühəndis mənə dedi ki, arxın layihəm hazırdır, Balı Bey. Hazırdır. Hazırdır. Bak, yaxşı. Onda kim? Mühəndis Əbdürrəhim Xalqzadəyə deyir ki, tez mənim yanıma gəlsin. Oldu, Banu bəyim. Daş dəmir. Buyurun, Banu bəyim. İki aydan sonra Parisdə ən daşıran atların yarışı keçiriləcək. Qarabağatlarının da yarışda iştirakını arzu edirlər. Biz hazırız, Banu bəyim. Yaxşı hazırlaşın. Gərək bizim atlarımız o yarışdan birinci çıxsınlar. Eşidirsən, birinci. Qoy görsünlər ki, Azərbaycanın yaxşı kişiləri, yaxşı atlarını mərd oğullara tapşırıb gedirlər. Olmadı. Lan bəyim, İran şahzadəsinin vəziri Məlikin dövlət səni təklif görür mü istəyir? Təkliflər? Bəli, İran bəyim həzrətlərinə vacib nəhvi söz deməliyim. Mənə? Mənə də çox maraqlı gəlmişdir, Rahim bəy. Sən onu qəbul elə. İbrahim xan, İran şahının etibarını qazanmaq üçün öz gözəl qızı Ağabəyim ağanı bir növ ona girov vermişdir. Bu xan babamın ən bağışlanmaz günahı idi. Tutmayın! Rəhb olun burda! Rəhb olun! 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 Yerlər, göylər necə dözür bu rəzalətə? Adı Azərbaycanlı olan bu rəzil, minlərlə Azərbaycanlının qatili üçün mənə elçi gəlir. Faşlaşmanı Azərbaycan üçün xoşbəxtçilik adlandırır. Doğrudan mı yad elli xalqların istilası bu xalqın milli qürurunu öldürmüşdür? Doğrudan mı? Girmə, Banu bəy. Vaxt gələcək xalq özü vətən xainlərinə divan tutacaq. Qorxmuram mən onların böhtanlarından, qorxmuram! Məsələ qorxmaqda deyil, Banu bəy. Bir tikə vaxtından mən sənin müəllimin olmuşam. Ondur ki, açıq danışdığım üçün səndən çox üzr istəyirəm. Sən cavansan. Axı, bütün ömrüm boyu subay qala bilməzsən. Sənə kömək lazım. Həqiqi rəfiq lazım. Hicran yar oldu sebep ağlamak.
dertlendi natevam, eki erdabı ben tamam. Hali fenaya cevulur, el carı ağlasın. Olmuşsam, nehri bela içme bugün divane ben. Varmadım mihaneye, sındırmadım divane ben. Ehllerden geçmedim, peymanlar sındırmadım. Lançerem, bilmedim de pek, olmuşam efsane ben. Van Bey, beni çağıracaksınız. Cenab-ı Seyisi, mene haber verdiler ki, siz her gün bahçanın etrafında dayanıp mene gizli tamaşa edirsiniz. Ne içindir bu maraq? Niye dinlirsiniz? Kebahetli et buyurun babam. Nal vurarak İran şahının huzuruna gönderdi.
Mirza. Bunlar ne kadar dehşetli, ne kadar anlaşılmazdı. Her şey çok aydın Rıbanı Bey. Leşkeriyetin birinci düşmanı, hemşe hakimiyet başında eyleşen o vicdansız ağalar olur. Eğer leşkeriyet artık ne? Yer küresini aşırmak için istinad noktasının hard olduğunu benden soruşsaydı. Ben diyerdim ki, insanların o vicdanında da o istinad noktası. Vicdan gücüyse o kestedir ki, hemşe atababadan beri öz ellerinin halal zahmetiyle yaşayıp, vətən torpağıyla ünsiyyət bağlıydı. Mən sənin adicə rəyyət olurlar. O ağıllı, kəmallı, salaklı Seyyid Hüseynlə izdivacını mən alqışlayıram, Mahmud Bey. Çox sağ olun. Alqışlayıram. Mən istəyirəm ki, Şahzadənin öldürülməsi Azərbaycan xalqının üzərinə qara kölgə salmasın. Mən hər şeyin ədalətlə həll olacağına söz verirəm. Buna əmin ola bilərsiniz. Biraz əmin. Təşəkkür edirəm. Buyurun. Mən peşman deyiləm. Mən dünyaya ikinci dəfə gəlsəydim, yenə də bu yolu sardım. Hırsanın kəndi sözü. Bəti. Qoydur Allah bilsin ki, mən sənə qorulğandan çəkib çıxarmaq istəyirəm. Amma sən buna razı olma. Əgər sən insanları qorulğandan çıxarmaq haqqında düşünsəydin, Arazın otayında doğulan Azərbaycanlılar bir dəfə də olsa yadına düşərdi. Bahar Bey, sizə məktub. Heyf səndən, Bahar Bey. Əlvida. Banu Beyim. Heç olmasa, sən möhkəm dayan. Banu Beyim. İnsanın öz mənliyinə, öz ləyaqətinə, öz vətəninə sahib olmasındadır. Onun azadlığındadır. Azadlığın qüdrəti danılmazdır. Mən azadlığın qüdrətinə inanıram. İnsanların gözəl fikirlərinin, gözəl hislərinin pərvazı üçün, İnsan ləyaqətinin yüksəlişi üçün azadlıq lazımdır. Azadlıq, həqiqi vicdan azadlığı. Mən bugündən ayrı bir yol seçirəm. Bu yol azadlıq və bərabərlik yoludur. Mən kəndlərindən, torpaqlarından imtina edirəm. Daha xan qızı Xurşud Banunun kəndi, torpağı yoxdur. Gedin kəndlərə deyin ki, onlar daha mənə vergi verməyəcəklər. Deyin ki, mən Xurşud Banu Natəvan bu əzablı yolları onlarla birlikdə gedəcəm. Onu da deyin ki, bu uçurumlu yolların sonunda bizi